Kanalımıza müraciət edən Elnaz Məmmədova qaynatasının onun ailəsinə miras verdiyi evdən zorla çıxarılmasından şikayətçidir. Vətəndaş həyat yoldaşının bacısı və anası tərəfindən təzyiq və şiddətə məruz qaldıqlarını, yaşayacaq yerləri olmadığını və buna rəğmən məhkəmənin onların əleyhinə qərar çıxardığını qeyd edir. Belə ki, qaynasının birinci dərəcəli qohumları olan Qurbanov Yasin prezident aparatında, Qurbanov Kemal isə hakimin sürücüsü vəzifəsində çalışdığı üçün vəzifələrindən sui-istifadə edərək həm ailəyə hədə qorxu gəlir, həm də prosesin gedişatının dəyişməsinə səbəb olur. Apellyasiya məhkəməsinə müraciət etdiyini bildirən Elnaz Məmmədova növbəti məhkəmələrdə də özü və ailəsinin eyni hallarla qarşılaşmasından narahatdır. Ətraflı video reportajda. Problemim odur ki, mən 3 uşaq anası yoldaşımla bir yerdə, qaynənəmin həyət evində yaşamışıq. Öz evimizdə qaynatam bizə vermişdi, kasetlə toyda verilmişdi hamısı. Biz o evdə yaşayırdı, bizi baldızlarımla qaynənəm. Bizi çıxartdı oradan. Bu saat hal-hazırda damda yaşayırdıq. Damda heyvanımıza, heyvan üçün dam tikilmişdi. Orada yaşayırıq. Vəziyyətimiz acınacaqlı. Yorğan döşəyimiz çöldədir. Nə vəziyyətdə? Suyun içində. Üç uşaqdır. Uşağımın biri xəstədir. Özüm epilepsiya xəstəsiyə. Ancaq hal-hazırda bizə gün verib işıq vermirlər. Bizə gün verib işıq verməyən biz məhkəməni uduzduq. Məhkəməyə verdik ki, evimizi tələb eləyək. Bizi yerləşdirsinə təmin eləsinlər öz otağımıza. Qaynənəm bizi qaynənəmin qardaşı Qurbanov Yasin prezident aparatında işləyir. Qurbanov da Kemal hakimin sürücüsüdür, şoförüdür. Onlar bizi çox təzyiq eləyirlər, məhkəməni də uduzduq onların əli ilə. Ancaq bizə çox təzyiq eləyirlər, bizi qoymurlar yaşamağa. Hədə qorxu gəlirlər bizə, bizə dəfələrlə hədə qorxu. Hətta hakimi də orada Səliyyə rayonu məhkəməsində də hakim bir qərar verdi, ancaq məhkəmədə bir söz dedi, ancaq başqa qərar verdi. Qərarın da səbəbkarı Yasin ilə Kemaldır. Biz apellyasiya məhkəməsinə vermişik şikayəti. Yenə də bizə hədə qorxu gəlir ki, sizi oradan qoymayacaq yaşamağa. Biz də bizə çox hədə qorxu gəldiyinə görə uşaqlarımı da götürüb Bakının küçələrindəyik. Hal-hazırda 3 uşağına mən bir yaşaya bilmirəm. Cənab prezidentimizdən, cənab dövlət qurumlarından xahiş eləyirəm, bizə köməklik olunsun, bizi evimizə təmin olunsun, biz qalmışıq küçələrdə pis vəziyyətdəyik. Axır yoldaşıma təzyiq olunur, bizi şeyə salsınlar. Qorxu içində yaşamayaq da, bizi öhdəliklərlə hökumət götürsün, xahiş eləyirəm. Qaynənəm məni hətta dəfələrlə döyübdür. Polislərə düşür, 102-yə vermişik, hələ biz ekspertdən də çıxan mənəm, məni Daxili İşlər Nazirliyindən 300 manat cərimə yazılıb. Mən o 130 manat pensiya alıram, mən 300 manatı nə ilə ödəyim? Burada döyülən də mənəm, cərimə yazılan da mənəm. Çox pis vəziyyətdəyəm, indi balalarımı da götürüb çıxmışıq biz. Çox pis vəziyyətdəyəm, xahiş eləyirəm, mənə köməklik eləyəsiniz. Dövlət qurumlardan çox-çox xahiş eləyirəm, bu nə? Məsələni nəzərə alıb bizə köməklik eləyəsiniz. Biz o məhkəmədə, apellyasiya məhkəməsində biz qayıdaq yerim evimizə.